müvəffəqiyyətlə, uğurla yekunlaşdırdığımız 2023-cü ilin bitməsinə cəmi bir il qalıb. Möhtəşəm bir ifa ilə başladıq həmkarım. Çox təşəkkür edirəm. Eyni zamanda Respublikamızın əməkdar artisti Rəşad İlyasovun ifası ilə. Səbinə, mən bu mahnını harada oxudum, hansı səhnədə olur, istəyir televiziya ekranları olsun, istəyir müxtəlif səhnələr olsun, istəyir xarici ölkələrdə olsun. Qəribə bir fəxarət hissi bir ürəyimi, çünki bu mahnının yeri məndə çox doğmadı, çox əzizdir. Hamımız da əslində belədir o mahnının yeri. Əlaxsus 2020-ci ilin noyabrından sonra, zəfərimizdən sonra bu mahnılara, bu ədəbiyyata, bu şeiriyyata, bu musiqə bir bambaşqa bir həvəslə, bambaşqa bir gözəlliklə baxırıq. İnşallah hər zaman gözünüz gözəllik görsün, Azərbaycan kimi hər zaman var olaq, bütün dünyada yaşayan 50 mindən çox soydaşlarımız günümüz mübarək olsun deyirik və bugünkü efirimizə 2023-cü ilin son səhər çağısına biz artıq başladıq. Xoş gəldiniz bizim efirimizə. Əvvəla mən təbrik edirəm Səbinə. Bütün kollektivimizi, bütün Azərbaycan televiziyasını, Mədəniyyət kanalını, İdman Azərbaycanı, bütün kollektivimizi. Bax, içəri girəndə, dəhlizlərdə xadimələri gördük. Onlarla xoş bayramlaşdıq. Üzlərində gözəl çöhrələrində təbəssüm. Bu insana qol qanad verir. Hər zaman Azərbaycan xalqının üzü gülsün və Azərbaycan televiziyasının, Mədəniyyət kanalının bütün tamaşaçılarına buradan salam olsun deyirik. O ki, qaldı yola saldığımız ilə həqiqətən də bütün sahələrdə Azərbaycanımız üçün, dövlətimiz üçün uğurlu bir il oldu. İstər siyasi, istər iqtisadi, istərsə də mədəni əlaqələrin genişlənməsi, güclənməsi. Təbii ki, il boyu biz bunun şahidi olduq. Əminik bundan ki, 2024-cü il qarşıladığımız əcdaha ili də elə dövlətimiz üçün, bütün xalqımız üçün uğurlu olacaq, çünki güclü dövlətin əsasını təşkil edən bütün meyarlar bizdə var və ümumilikdə qeyd edək ki, 2020-ci ildə zəfərimizi əldə etdikdən sonra gücümüzü daha da bərkitmişik və çox böyük işlərin gerçəkləşməsi üçün əsasını elə 2023-də qoymuşdur ki, 2024-cü ildə də bunun bəhrəsini görəcəyik. Çox doğru söylədin. 2023-cü il əlaxsus sənət insanları üçün çox məhsuldar bir il oldu. Ulu Öndər Heydər Əliyevin 100 illiyi, Şuşa Türk Dünyasının Mədəniyyət Paytaxtı, Türk Soyun 30 illiyi, Azərbaycan Teatrının 150 illiyi, Böyük Türkiyəmizin 100 yaşını biz qeyd elədik. Nə qədər gözəl günlər var. Mən də elə son zamanlar səhər çağında olmamağım səbəbini sən bilirsən. Çox gözəl şəkildə bilirsən. Birazdan da açıqlayacaq. Bu illə bağlı bir layihəm var idi. Onu da şükürlər olsun ki, işlədim, hazırladım. Bəli, bəli. Səbinə, bayram efirimizdə, Azərbaycan televiziyasında bunu görəcəklər. Zamanı gələndə bir daha söyləyəcəm, əziz tamaşaçılarımız. İl çox məhsuldar oldu. Bu ilin elə... Yeri gəlmişkən, sözü gedən o layihədən hal-hazırda müəyyən kadrlar təqdim olunur. Amma bayram günlərində elə... Azərbaycan televiziyasının efirində izləyə biləcəksiniz. Yanvarın 3-də, səhv eləmirəmsə, yanvarın 3-də bax bu konserti izləyəcəksiniz siz, əziz tamaşaçılar. Səbinə, biraz qulaq asaq. Bəli, bəli, dinləyək. Söyləyə bilsəydim əgər küləyə, bək-bək saxladığım qəlbimdə nədir? Bütün bu dünyaya mən car çəkərdim. Necə darıxıram, sən də bilərdin. Havasına, suyuna, taşına, toprağına, Azərbaycan, ana torpaq, sən tarixin yaşıdısan, Türk elinin baş tacısan, qoca şərqin qapısısan. Ürəksən Qafqazların, adın vardır dünya dolu, Xəzər üstə qanad gəlmiş bir qartalsan, məğrur, ulu. Bəli, qeyd eləyək ki, vətənlə bağlı başlayırsa, sözümüzün əvvəli də, sonu da vətən desə, o uğurlu olacaq. Və xüsusilə o hal-hazırda sənə də səsləndirdiyin o şeirdə də o vətən sevgisini. Səlim Babulluğunun Azərbaycan şeiridir. Səbinə, çox gözəl şeirdir, çox xoşuma gəldi. Elə bir bugünün, sabahın Azərbaycanı üçün yazılmış bir şeirdir. Mən Səlim müəllimə buradan təşəkkürlərimi bildirirəm. Bir şeir də var. Leyla xanım Əliyevanın babasına, Heydər Əliyevə, Ulu Öndərə həsr elədiyi bir şeirdir. O da Səlim Babulluğunun tərcüməsindədir. Biz o şeirdən də istifadə elədik. Yəni, Ulu Öndərin 100 illiyi, Şuşa Türk Dünyasının mədəniyyət paytaxtı, bütün bu məqamları nəzərə alıb bu layihəni gerçəkləşdirdim. Qismət olarsa ondan bir parça da ifa edərəm, instrumental olaraq sizin üçün. Orada bir çargah var, çargah bizi səsləyir, birliyə səsləyir, bizə hər zaman var olmağa səsləyir. Ondan sonra da İlyas Mirzəyevin Üç Dənizin Simfoniyası əsərindən Qara Dəniz işləmələri var. Qara Dəniz horonları, musiqisi çox gözəldir, bəli. İstərsən,
denilen zövqe xitab edeyim. Çalıştım, çalıştım necə deyirlər. Bəli. Biz devam edelim, aziz tamaşaçılarımız. Ve gəlin elə günün tarixine nəzər salaq. 31 dekabr, eyni zamanda Dünya Azərbaycanlılarının Həmrəylik gününü qeyd edirik. Ve 1991-ci ildən bu tarix bütün Bəli. Azərbaycanlıların həmrəyliyinin, birliyinin dünyaya həm də təqdimatı və nümayiş olunması tarixi olaraq. Bəli, bugün dekabrın 16-sı Naxçıvan Muxtar Respublikası Heydər Əliyevin sədriliyi keçirilən iclasda məhz bugün Dünya Azərbaycanlıların Birlik Günü kimi təsis edildi. Yəni tarixə varsaq ilk olaraq bu məqamı söyləyərik sizə. Bəli, Ulu Öndərin böyük iftiharla söylədiyi mən həmişə fəxr etmişəm. Bugün də fəxr edirəm ki mən Azərbaycanlıyam kəlamı isə dillər əzbərinə çevrilib. Xaricdə yaşayan soydaşlarımızın vətənlə əlaqələrinin möhkəmlənməsi, diaspor potensialının möhkəm amilə çevrilməsi müstəqil Azərbaycanın bütün dünya Azərbaycanlıları üçün cazibə mərkəzi olduğunu bir daha təsdiqləyir. Xalqımız, eləcə də dünyanın müxtəlif ölkələrində məskunlaşmış soydaşlarımız hər il dekabrın 31-nə dünya Azərbaycanlılarının Həmrəylik gününü böyük həvəs və coşqu ilə qeyd edir. Azərbaycanı özünə tarixi vətən bilən hər bir şəxsin həmrəylik nümayiş etdirməsi qürur vericidir. Bəli, elə bu sözlər söylədiyimiz kimi Ulu Öndərin məşhur kəlamı mən həmişə fəxr etmişəm. Bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Bəli, bu kəlam hər bir Azərbaycanlının yaşam devizinə çevrilir. Bəli, Həmrəylik günü milli birlik, Azərbaycana məhəbbət, milli mənəvi dəyərlərimizə hörmət, vətənə bağlılıq hisslərini özündə təcəssüm etdirir. Hər bir Azərbaycanlı harada olursa olsun, onun vətəni Azərbaycandır. Qəlbi həmişə vətənlə, Azərbaycanla döyülür. Dünya Azərbaycanlıları müstəqil vətənimizin dövlət rəmzləri olan bayrağımız, gerbimiz və himnimizlə fəxr edirlər. Azərbaycan onların da əziz və sevimli vətənidir. Azərbaycan bütün dünya Azərbaycanlıların vətənidir. Xalqın birliyinin, inkişafının, xalqımızın möhkəm həmrəyliyinin məntiqi nəticəsi kimi Qarabağda erməni işğalına son qoymaq üçün 2020-ci il 27 sentyabrda başlayan və 44 gün davam edən vətən müharibəsində qazanılan qələbə ilə işğala bir dəfəlik son qoyuldu. Prezident, Ali Başkomandan İlham Əliyev Qarabağın ürəyi sayılan Şuşanın azad olunması xəbərini verdikdən sonra bu xəbər nəinki ölkəmizdə, dünyanın istənilən yerində yaşayan hər bir Azərbaycanlının böyük sevinç və bayramına çevrildi. Ön cəhbədə ordumuzun, arxa cəhbədə mülki vətəndaşlarımızın əzimkarlığı bu vətən müharibəsində böyük bir dastanın yazılmasına gətirib çıxartdı. Bu dastanın müəllifi isə heç şübhəsiz Prezident İlham Əliyevdir. Bu il 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi günü artıq 3-cü dəfə ölkəmizin ərazi bütövlüyü şəraitində qeyd olunacaq. Dünya Azərbaycanlıları Həmrəylik gününüz mübarək. Həmrəyliyin əbədi olsun Azərbaycan xalqı. Ay, nə gözəl, nə gözəl. Bakımız bu təntənəyə hazırdır Dünya Azərbaycanlıların Birlik gününə və yeni ili qarşılamağa. Hərdən axşam vaxtı biraz avtomobili yavaş sürürəm. Baxıram bu Neftçilər prospektindəki o gözəlliyə, şəhərin mərkəzi küçələrindəki o gözəlliyə. İnsan, necə deyərlər, valeh olur. Bax, bayramın əsl təntənəsi budur, əziz tamaşaçılar. Biz də bir də ki, bayramı bu ailələr, az yaşlı ailələr, sən evlatlar və Allah saxlasın, daha yaxşı bilərsən. Artıq olduq, bəli. Necə idi? İsti? Yarmarkada çox gözəl idi. Möhtəşəm təşkil olunub hər il olduğu kimi. Soyuq əllər, isti ürək. Bəli, soyuq əllər, isti ürək yarmarkasından gedir və paytaxt sakinlərinin, eləcə də ölkəmizdə olan turistlərin və bölgələrimizdən müxtəlif şəhərlərdən gələn vətəndaşlarımız üçün həqiqətən də çox gözəl bir şərait orada təşkil olunub. İnsanların üz ifadələrindən və üzlərindəki o təbəssümdən, sevinç hissindən bunu anlamaq heç də çətin deyil. Yeri gəlmişkən hal-hazırda bizim əməkdaşımız Çərkəz Quliyev də Fəvvarələr meydanındadır. Səhər-səhər yollanıb ora, səhər-səhər. Çərkəz, sabah xeyr olsun deyirik. Eşidirsən mi bizi, Çərkəz?
Necədir vəziyyət? Paytaxt sakinlərinin fikirlərini eşidək. Salam, sabahınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi, sabahdan artıq 2023-cü ilin son günü və yeni ilə, 2024-cü ilə qədəm qoyduğumuz gün olacaq. Və hazırda bununla əlaqədar soyuq əllər, isti ürəklərdəyik və istərdik ki, burada iştirak edən insanlardan öz fikirlərini, yeni illə bağlı təəssüratlarını və arzularını bizlə bölüşsünlər. Bununla əlaqədar elə hazırda çox üzr istəyirəm. Salam xanımlar, sabahınız xeyir olsun. Xanımlar, istərdik ki, yeni illə bağlı öz fikirlərinizi bizlə bölüşəsiniz. Salam, mən yeni ilin çox gözəl keçməsini istəyirəm. 2023 bizə yaxşı gəldi, inşallah 2024-də yaxşı keçək. İstəyirəmiz qəbul olar. Söz verdiyiniz üçün çox sağ olun. Bacımın fikirlərlə razıyam, öz fikirlərini də demək istəyirəm. 2023 ili dərslərim də çox yaxşı oldu, bəyəndim. Ancaq 2024-də daha yüksək nəticələr gözləyirəm özümdən. Bacaracağımı inanıram, mənim olacaq. Biz də uğurlar arzulayırıq. Çox sağ olun, yeniniz mübarək. Sağ olun, xanımlar. Bəli, indi isə biz artıq digər başqalarına da yaxınlaşmaq istərdik ki, onlar da öz fikirlərini bizdən bölüşsünlər. Salam dostlar, çox üzr istəyirəm, saxlayıram sizi. İstərdik ki, siz bizlə yeni illə bağlı, 2024-cü illə bağlı öz təəssüratlarınızı bölüşəsiniz. Salam, hər birinizi salamlayıram. Bildiyimiz kimi biz qalib ölkənin qalibi xalqıyıq və mən bu qalib xalqın nümayəndəsi olaraq xalqımıza daima firavancılıq, bu yeni ildə bol ruzu bərəkət arzu edirəm. Öz məqsədimə də gələndə isə mən muğam ifaçıyam, musiqiçiyam. İstəyərdim öz sənətimdə daima uğurlar qazanım və inşallah da buna görə də çalışacağım, səy göstərəcəm. Çox sağ olun. Mən də öz düşüncələrimlə onu demək istəyirəm ki, 2023 şəxsən mənim həyatımda bir çox şey dəyişdi, bir çox şey itirdim, bir çox şey qazandım. Ümid edirəm ki, 2024 mənim üçün daha yaxşı keçər, yəni mənə daha çox şey qazandırmış olar. Nəinki mənim öz timsalımda ümumən bütün xalqın yaxşı bir ili olar. Yəni, gözəl bir il keçirər hər bir kəs. Biz də buna inanırıq, ümid edirik. Çox sağ olun dostlar, təşəkkür edirik. Bayramınız mübarək. Bəli, qeyd edim ki, mən özüm də dostların dediyi kimi yeni ilin bizə uğurlar gətirəcəyini və hər birimiz üçün düşünürəm ki, bütün arzularımızı, istəklərimizi yerinə yetirib reallaşdıra biləcəyimiz bir il olacağına inanıram. Düşünürəm ki, bizi izləyən tamaşaçılar da buna inanır. İndi isə bizdən bu qədər söz sizdə deyirik və yeni iliniz mübarək. Səninlə bahəm. Təşəkkür. Çərkəs, sən də bayramını təbrik edirik və tamaşaçılarımıza gözəl vaxt, zaman keçirmələri üçün çox əyləncəli bir proqram hazırlamış. Və təbii ki, musiqisiz olmaz, musiqi təbriklərimizdə, musiqi ilə də təbriklərimiz olacaq. Çıxış edir əməkdar artist Vasif Məhərəmli. Vasif, sabah xeyr olsun. Sabahınız xeyr olsun, xoş gəldiniz. Bayramınız mübarək. Həmişə sən gələsən, salamlayırıq səni. Xoş gəldiniz. Necəsən, yaxşısan inşallah. Sabahınız xeyr olsun. Mən necə ola bilərəm ki, bütöv bir Azərbaycanın vətəndaşı necə ola bilər? Yəni, 23-cü il bizim tariximizdə, səlnaməmizdə ən uğurlu ildir. Və bundan sonra neçə illər keçsə də, heç bir vaxt 2023-cü il yaddan çıxmayacaq. Çünki çox uğurlarımız oldu bu işdə. Biraz əvvəl həmkarım da söylədi. Gələn uğurlara bir, necə deyərlər, bir başlayan oldu. Pəkan oldu. Elə bu münasibətlə də Vasif istəyirəm öz mahnını oxuyasan. Böyük məmuniyyətlə. Bu istəklə, bu arzu. Diyarım deyirəm. Nə gözəl, nə gözəl. Buyur, səhnə sənin əzim. Sana kaldır gel.
Bəli, əziz tamaşaçılarımız, efirimiz davam edir. Azərbaycan tarixində unudulmaz tarixi anlarla yadda qalan 2023-cü il uğurlarından danışacaq qonağımızla bərabər. Qonağımız isə əməkdar jurnalist, şair, siyasi ekspert Elçin Mirzəbəylidir. Elçin bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz. Hoş gördük. Hoş gördük. Bayramlarınız mübarək olsun. Sizin də bayramlarınız mübarək və bütün Azərbaycan televiziyasını, dəyərli izləyicilərini də həmçinin yeni münasibəti ilə təbrik edirəm. Həmrəy olaq, bir olaq və bizim birliyimizdən daim zəfər də olsun. Necə ki, 2020-ci ildən etibarən Azərbaycan xalqı üçün tamamilə fərqli bir dövr, fərqli bir era yarandı hətta deyərdim və elə Azərbaycan xalqının gücünü, birliyini və həmrəyliyini biz gördük və bütün dünyaya da nümayiş etdirdik. Tamamilə də oldu. 2023-cü il Azərbaycan tarixində bədiyyətə qədər qalacaq və bu son 200 illik tariximizin ən önəmli hadisələrin baş verdiyi bir ildir. Xüsusilə də Azərbaycan suveren hüquqlarının bütün ərazilərimiz üzərində bərpa olunması, Xankəndidə, Xocalıda, Əsgəranda və digər ərazilərimizdə Azərbaycanın müqəddəs üç rəngli bayrağının dalğalanması əbədiyyətə qədər tariximizdə və yaddaşlarda yaşayacaq. Və bu il düşünürəm ki, həm də bir stimul verici bir il oldu. Bütün istiqamətlərdə əldə etdiyimiz nəticələr unudulmayacaq nəticələrdir. Bu sırada həmçinin Azərbaycanın beynəlxalq müstəvidə əldə etdiyi uğurları qeyd etmək lazımdır. Ölkəmizə qarşı müxtəlif istiqamətlərdən çəkilən hücumlar nəticə vermədi. Azərbaycan BMT Təhlükəsizlik Şurasında belə üzv olmadığı halda öz iradəsini nümayiş etdirməyə bacardı və Azərbaycana dəstək verən dövlətlər Fransa kimi ölkələrin ölkəmizə qarşı qərəzli münasibətin qarşısını aldılar və digər beynəlxalq tədbirlərin ölkəmizdə həyata keçirilməsi istiqamətində atılan addımlar da xüsusilə qeyd olunmalıdır. Xüsusilə də COP29-un Azərbaycanda keçirilməsi və bağlı qərarın qəbul olunması BMT müstəvisində və faktik olaraq dünyanın bütün ölkələrinin Azərbaycana bu istiqamətdə dəstək verməsi ölkəmizin əldə etdiyi ən böyük uğurlardan biridir və növbəti ildə Azərbaycan qonaqlı qaralı olacaq və tariximizdə görünməmiş bir sayda ölkəmizə dövlət və hökumət başçıları gələcək ki, bu da Azərbaycanın beynəlxalq nüfuzunun yüksəldilməsi istiqamətində atılan ən önəmli adımlardan biri kimi dəyərləndirilməlidir. Bu aspektdən xüsusilə də mən yadda qalan son hadisə Qarabağ və Ordu İdman Klubunun Xankəndidə keçirilən və Cənab Prezidentin də iştirakı ilə keçirilən oyunu xatırlatmaq istəyirəm. Qənaətimə görə bu sıradan bir oyun deyildi və eyni zamanda bu da həmin o tarixi hadisələrin davamı kimi qiymətləndirilməlidir. Elçin müəllim, Xankəndidə olan tədbirlər, Şuşamızda olan böyük bir təntənə, biz Azərbaycan televiziyasında izləyirdik bunları, bunlar öz yerində, amma mesajlar, bütün dünyaya Azərbaycanın verdiyi mesajları, mən istəyirəm ki, siz bir incələyəndiniz. Xalqımızın birliyini və bütövlüyünü ifadə edən mesajlar idi. Azərbaycan ordusunun gücünü ifadə edən mesajlar idi, şübhəsiz. Həm parad, həm eyni zamanda həmin o idman oyununda cənab prezidentin topu ordu klubuna ötürməsi, topun həmişə Azərbaycan ordusunda olduğunu ifadə edirdi. Təbii ki, kim ki bizimlə xoş münasibətlərdə olacaq, o top sadəcə idman oyununda nəzərə çarpacaq. Amma kim ki Azərbaycana qarşı qərəzli mövqə sərgiləyəcək və revanşçı hisslərlə yaşayacaq, o top silaha da çevrilə bilər. Bu aspektdən düşünürəm ki, verilən mesajlar ünvanına kifayət qədər çatıb və son prosesləri də göstərir ki, növbəti ildə əmsünt danışıqların istiqamətində mühüm addımlar atılacaq. Birbaşa təmaslar da bunu söyləməyə əsas verir və eyni zamanda xalqımızın birliyi ifadəsi Azərbaycana qarşı bugünə qədər həyata keçirilən siyasətin mahiyyəti etibarilə tamamilə iflası uğraması və bu amillərin cənab prezidentin mesajlarında da yer alması düşünürəm ki, mühüm məqamlardan biridir. Növbəti ildə həmçinin bölgədə mühüm layihələrin icrası istiqamətində addımlar atılacaq və bu önəmli məqamlardan biridir. Kommunikasiyaların açılması, yeni layihələrin icrası, orta dəhliz layihəsinin inkişafı istiqamətində də mühüm addımların atılması gözlənilir. Yəni, gözləntilər kifayət qədər çoxdur və 2024-cü il qənaətimə görə Azərbaycanın bəlli bir dönəminin mərhələsinin
başa çatması və yenisinin başlanması prosesinin biz şahidi olacaq. Bu yeni mərhələ quruculuq mərhələsidir, sülh mərhələsidir və dünyaya Azərbaycan xalqının həm də qurucu obrazının nümayiş etdirilməsi, göstərilməsi mərhələsidir. Bəli, yeni əsası qoyulan yeni layihələrin hər biri eyni zamanda deməli, böyük köçün Qarabağa artıq keçməsi və doğma sakinlərin yeni ili öz torpaqlarında qarşılaması həqiqətən də bu Azərbaycanın bütün cəbhələrdə qalib dövlət olduğunu bir daha nümayiş etdirdi. Elçin bəy, çox sağ olun ki, dəvətinizi qəbul edib gəldiniz. Bir daha təbrik edirik hər iki bayram münasibəti ilə sizi. Qonağımız əməkdar jurnalist, şair, siyasi ekspert Elçin Mirzəbəylidir. Elçin müəllim, minnətdarıq sizə. Bir daha təbrik edirik sizi. Və proqramımızın davamında əziz tamaşaçılar. Bəli, musiqili qonağımız bizimlə bərabər olacaq və öz təbrikini ifaları ilə çatdıracaq. Azərbaycan televiziyasının solisti Fuad Musayev bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz. Mən də sizi təbrik edirəm hər bizə. Can sağ olun. Uğurlar arzu edirəm hər bizə yeni ildə. Təşəkkür edirik. Buyurun, eşitirik sizi. Yaxın qoşu oldu bu dünyada Ayrı-ayrı doğuldu bu dünyada Ahır gəlib bir oldu bu dünyada Ey həyat sən nə qəribəsən Sənə kimi baxdın mənə Sevgin kimi baxdın mənə Gözlərinin yarasıyla Aylar geçirirler, geçir yakın olur Yatlar gelir, dolma olur, yakın olur Mehebetten öten öbür nabır olur Ey hayat sen ne garibesin Ey hayat sen ne garibesin Bu ilgarı yaşattı canımızda Gençleşti kaynadı kanımızda Qohum olur atamız, anamızla Ey həyat, sən nə qəribəsən Sənə kimi baxdın mənə Sevgin kimi baxdın mənə Gözlərinin yanasıyla Gülüm ömrümün bəxti mənə Aylar keçir, illər keçir, rahın olur Yadlar gəlir, dolma olur, yaxın olur Məhəbbətdə ötən ömür varıl olur Ey həyat, sən nə qəribəsən Ey həyat, sən nə qəribəsən Akşam çağdı, sahil bağdı
Bürünen de ışıklara gördüm onu. Ala gözler baktı geçti, yüreğimi aldı geçti. Say boyu gezdirem o gözeli, say boyu gezdirem o gözeli. Ardasa yakıp kuram gerar, ben gezdirem her yanı, ben gezdirem her yanı. Tapım senin aslı cinanı. Ben gezinem her yanı, ben gezinem her yanı, tanım senin aslı cilanı. Karadaşlı, gözen çoktu, ama ona bu sahilde bir tay yoktu. Kaşlar kara, göz badamı, deli eden her adamı. Say boyu gezinem o gözeli. Say boyu gezdirem o gözeli. Anasan ya tuturam gerar. Ben gezdirem her yanı, ben gezdirem her yanı. Dokum senin aslı cinanı. Ben gezdirem her yanı, ben gezdirem her yanı. Dokum senin aslı cinanı. Güzel Bakü, güzel şehir. Gezdim seni akşam seher oldu sanı. Gülçeleri, gül ışıklı, düz kalası yanaşıklı. Adasan ya tutmuram her an. Ben gezinem her yanı, ben gezinem her yanı. Tapım senin aslı ceyranı. Senin aslı cilanım. Ben gezinem her yanı, ben gezinem her yanı. Tapım senin aslı cilanım. Ben gezinem her yanı, ben gezinem her yanı. Tapım senin aslı cilanım. Tapım senin aslı cilanım. Tapım senin aslı cilanım.
Bende bugün bizim qonaqlarımızdan biridir. Hoş dostlar, hoş gelmişsiniz. Bayramınız mübarək, təbrik edirik sizi. Biz de sizi təbrik edirik. Həmişə bax şənliklərdə, müxtəlif tədbirlərdə sizin səsinizi eşidirik. Çox xoş olur bizə. İnşallah neçə gözəl bayramları sizli bizli keçirək. Təbrik edirik. Həm dünya Azərbaycanlıların birlik günü, həm də yeni ilimiz xeyirli, uğurlu olsun. Bax belə yola salırıq bizim dostlarımızı. Təbii ki, növbəti ifalar da səslənəcək səhər çağında. İndi isə istəyirik ki, Azərbaycan Dövlət Filarmoniyasında ilk dəfə baş tutan bir konsert haqqında sizi də məlumatlandıraq. Bəli, tamaşaçılar, çox maraqlıdır. Mən də materialla tanış olanda çox sevindim, çox qürurlandım. Siz də baxın, biz də sizə söyləyək bu konsert haqqında bütün fikirləri təfsilatı ilə. Və yadda ki, qalan məqamları da hal-hazırda ekranda görəcəksiniz. Qeyd edək ki, Müslüm Ağamayevanın Azərbaycan Dövlət Akademik Filarmoniyasında Naxçıvan Dövlət Universitetinin simfonik orkestrinin iştirakı ilə ilk dəfə təşkil olunan konsert axşamı keçirilib. Bildirilib ki, Naxçıvan Dövlət Universiteti ümummilli lider Heydər Əliyevin 100 illik yubileyi ilə əlaqədar il ərzində müxtəlif formatda tədbirləri icra edib. Və Müslüm Ağamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında isə bu yekun konsert hesabatı keçirilir. Ümummilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə keçirilən konsert proqramında isə əsasən Ulu Öndərin ən çox dinlədiyi, sevdiyi mahnılar yer alır. Səhər çağının bayram buraxılışını izləyirsiniz. Hörmətli tamaşaçılarımız bugün məlumatlarımıza, informasiyalarımıza az yer verib. Daha çox musiqi, dinamik ifaları sizin üçün təqdim eləyəcəyik. Sırada yenə də növbə musiqinindir. Və yenə də əməkdar artist Vasif Məhərəmlini istəyirəm səhnəyə dəvət edək. Vasif, buyur zəhmət olmasa, birinci mahnı çox gözəl idi. Mən mahnı bəstələyirəm kino filmindən. Polad Bülbüloğlunun bəstəsidir, səhv etməyəmsə. Buradan da salamlarımızı göndəririk, dəyərli bəstəkarımıza, sənətkarımıza. Növbəti yeni bir mahnı oxuyuram. Bu ilk, bugün burada səslənəcək. Nə gözəl, premiera buradadır. Bəli. Yəni ilk təqdimat buradadır. Bəli, ekskluziv buradadır. Nə gözəl, Vasif, sənə təşəkkür edin gəlişin üçün. Bayram təbriklərini eşidək, mən çox rica elərdim. Valla, əslində, bir az öncə təxminən bir açılış elədik. Yəni 2024-cü ildə uğurlarımız inşallah bol olsun. Çəkilənən Azərbaycanımız, güman edirəm, daha da çəkilənməyə davam edəcək. Dediyimiz kimi, təməli 20-ci ildə qoyulan vətən müharibəsi cəmi 44 gün ərzində zəfərlə başa çatdı. Şükürlər olsun Allaha. Və 23-cü il sentyabr 19-unda başlanan antiterror tədbirləri nəticəsində müzəffər ordumuz bəli bütövləşən bir Azərbaycanın tarixini yazdılar. Və var olsun Ali Baş Komandanımız. Bilirsiniz, mən illər dəyişsə də mənim üçün ən uğurlu il 2023-cü il olacaq. Bəli, çox da olur. Yəni, bu elə bugün də əldə etdiyimiz uğurların əsası məhz 2020-ci ildə qoyulan qələbəmizə şamil olunur. Onun sayəsindədir. Və bir də bir şey deyim ki, biz dünya xalqlarından fərqimiz ondadır ki, biz iki bayramı bir yerdə qeyd edirik. Həmrəli günümüzdür. Dün Azərbaycanın həmrəli günü. Bunu da təməli Ulu Öndərimiz Heydər Əliyev tərəfindən qoyurub. Artıq baxın, uzaq görənlik, uzaq görən bir siyasətçi, dünya səviyyəsində bir siyasətçi. 30 il bundan qabaq təməlini qoyduğu dünya Azərbaycanın həmrəli günü, deyir, saxla zamanı, gələr zamanı. Elə oldu ki, biz məhz olu 20-ci ildə ən həmrək günümüz oldu, günlərimiz oldu, illərimiz oldu. Var olsun Azərbaycanımız. Həm də biz bu zəfərimizdən ilham alırıq. Gözəl mahnılar, gözəl layihələr üçün. O mahnılardan biri də hal-hazırda. Təbii ki, bir şey də deyim ki, mən buradan bir daha bax, dayandığım studiyadan ASTV-nin, bizim Azərbaycan televiziyasının rəhbərliyinə sonsuz təşəkkürlərimi bildirirəm. Bilirsiniz ki, mən Ulu Öndərin 100 illiyi ilə bağlı
o ölməz əsərə yenidən müraciət elədim, ona yeni bir nəfəs verdik. Sən elə bir zirvəsən. Bəli, sən elə bir zirvəsən və sağ olsun bizim Azərbaycan televiziyası onu lentə aldı, klip şəklində. Bizim proqramımızda da yayınlandı. Bəli, proqramlarda və digər artıq kanallarımızda yayınladılar, var olsun. Yəni, sənin sözünə qüvvət olaraq deyirəm ki, biz sənət adamları, biz mədəniyyət əsgəriyik, bizim üzərimizə düşən, yəni ölkəni, dövləti və onun musiqisini təbliğatı ilə məşğul. Nə gözəl. Elə təbliğat demişkən sizin musiqinizi eşidək. Tamaşaçılarımıza ən gözəl, ən gözəl təbrik ilə sizin ifanız olacaq. Buyurun. Buyur Vasif. Yüz adamın içində gözüm sənə sataşdı. İçimizdə sustuq, hisslərimiz danışdı. Bilmədim, girdim qoluna necəsəm. Yəqin əllərinə əllərim yaraşdı. Yüz adamın içində gözüm sənə sataşdı. İçimizdə sustuq, hisslərimiz danışdı. Bilmədim, girdim qoluna necəsəm. Yəqin əllərinə əllərim yaraşdı. Həyatıma günəş bulub səni sevincə necə də ürəyim coşdu eşlə düşüncə əsil sevgi bir araya gəlincə deyim uğuruna ölümcədir illa ölüncə Həyatıma günəş bulub səni sevincə necə də ürəyim coşdu eşlə düşüncə Əsil sevgi bir araya gəlincə deyil Uğuruna yönüncədir illa önüncə Biz sevənlərin yaxşısıyıq özüyük Biz bugünün adı, bugünün özüyük Gözəl nəğməsiyən gözəl sözüyük Zaman bizimdir, vaxt bizim, an bizim Biz sevənlərin yaxşısıyıq özüyük Həyatıma günəş doğdu səni sevincə Necə də ürəyim coşdu eşkə düşüncə Əsil sevgi bir araya gəlincə deyil Uğuruna ölüncədir illa ölüncə Həyatıma günəş doğdu səni sevincə Necə də ürəyim coşdu eşkə düşüncə Əsil sevgi bir araya gəlincə deyil Uğuruna ölüncədir illa ölüncə Həyatıma günəş doğdu səni sevincə Necə də ürəyim coşdu eşkə düşüncə Əsil sevgi bir araya gəlincə deyil Uğuruna ölüncədir illa ölüncə Həyatıma günəş doğdu səni sevincə Necə də ürəyim coşdu eşkə düşüncə Əsil sevgi bir araya gəlincə deyil Uğuruna yönüncədir illa ölüncə Yuxuların da acısı, şirini və bizi bir anda kədərə, sevincə qərq edəni var. Bəzilərinə heç inanmasaq da, elə yuxular da var ki, onlara inanmağı özümüz seçirik. Çünki orada uşaqlığımızın ən şirin xatirələrini, ən həyəcanlı dəqiqələrini, ən xoşbəxt anlarını tapırıq bəzən. Və hər kəsin həyatında heç vaxt oyanmaq istəmədiyi bir şirin yuxusu var. Gerçəklikdən uzaq olduğu qədər bizi xəyal etdiyimiz dünyalara aparan o yuxuların sirri nədədir? Bir anlıq gözümüzü yumaq və uşaqlığımızı düşünək. Soyuq bir qış gecəsi.
Yeni ilin gəlişinə saatlar qalıb. Küknar ağacının altında həyəcanla açmağı gözlədiyimiz müxtəlif hədiyələr. Evi fərqli alphavaya kökləyən rəngarəng işıqlar. Xüsusi dekorlarla qurulan süfrə insana necə də sevincli anlar bəxş edir. Səbirsizliklə yeni təqvim ilinin gəlişini gözləyir. Son dəqiqələri sayırsan. Hələ də gözün yoldadır. Çünki gəlişini səbirsizliklə gözlədiyin Şaxta babanın arzularını reallaşdırmağına saylı dəqiqələr qalıb. Çünki sən ona məktub yazmışsan. Orada arzularınla birlikdə balaca ürəyini, ümidlərini də göndərmişsən. İndi isə onun gəlişi qədər səni heç nə xoşbəxt edə bilməz və artıq səbirsizliklə gözlədiyin yeni ilə qədəm qoyarsan. Yeni təqvim ilinin gəlişini, o sevincini və xoş dəqiqələri geridə qoyub şirin bir yuxuya gedərsən. Həyəcanın, sevincin, xoşbəxtliyin qəlbimizdə eyni anda tüğyan etdiyi qış yuxusuna. Bəs indi düşünün, bu düşüncələrimiz kimi yeni il gecəsi özü də bir yuxu deyilmi? Bizi ən xoşbəxt anlara aparan şirin bir qış yuxusu. Fidan Eldarova, Səhər Çağı. Bəd qrupu minnətdarıq sizə. Dostlar, səhnən yaraşığısız getməyin. Bərq vurursunuz, necə deyərlər. Bizim proqramımıza. Bakının mərkəzi küçələri. Bəli. Və qeyd eləyək ki, əziz tamaşaçılarımız, paytaxt Bakı artıq bir neçə gün öncədən bayramı qarşılamağa hazırdır. İstər vətəndaşlarımız, Bakı sakinləri, ölkənin müxtəlif təbii ki, şəhərlərindən gələn bizim dəyərli həmvətənlərimiz və turistlərimiz üçün. İnanın ki, o qədər gözəldir. İstər səhər, istər günorta, istərsə də axşam paytaxt Bakının gözəlliyinə heç nə ilə müqayisə etmək olmaz. Çox gözəl. Valla, mən bu 2023-cü ildə bir çox ölkələrdə oldum Səbinə. Əziz tamaşaçılarımız paytaxtlarda oldum, ölkələrin paytaxtlarında. Və istərsəm, əziz insan müqayisə edir. Bakı ən gözəl yerdədir. Ən gözəl coşku bizdədir, hə? Coşku bizdə, dənizimiz bizdə, o sahil yanı, müasirlik bizdə. O, necə deyərlər, o soy, kökə bağlılıq bizdə. Ona görə çox qururlandım. Siz də görürsünüz, yeri gəlmişkən söyləyək ki, dekabrın 31-də, bax, belə gözəl atəşfəşanlıq sizi gözləyir. Saat 00:00-da. Bir daha Azərbaycan xalqının, bəli, birliyini, həmrəyliyini, azad, müstəqil dövlətimizdə onların firavan yaşayışının biz təbii ki, şahidi olacaq. Bu bayramı belə bax, coşkuyla qeyd etmək bizim haqqımızdır. Çünki qalib dövlətin qalib vətəndaşları elə əsil qələbəyə, əsil bayrama və zəfərə layiqdirlər. Sözü verək, solo bəndə, bəzən insan öz duyğularını, hisslərini ifadə edə bilmir. Musiqi ilə biz onu çatdırmaq istəyirik. Solo bəndə təbriklərini bax, belə bizimlə. Növbəti ifaya hazırsınız. Hə, onlar həmişə hazırdılar. Eşidək sizi, buyurun. Buyurun dostlar, səhnə sizindir. We'll be right back.
Deyəndə ağlımıza Şaxta baba, qarqız, hədiyələr gəlir. Ən gözəl atributlardan biri də məhz kükünar ağacıdır. Kükünar ağacını bəzəmək zövqlərdən seçimdən asıldı. Bu ilki kükünar ağacımızı biz Nicat Cəfərzadə ilə hazırlayacaq. Nicat bəy, xoş gördük. Xoş gördük. Necəsiz, bayramınız mübarək. Bayramınız mübarək sizin də. Çox sağ olun. Deyirlər, bu ilin təbi qırmızı və qızıl rəngdir. Sizcə biz elə dəbə uyğun bəzəməliyik, yoxsa zövqə uyğun? Əslində, məncə zövqə uyğun bəzəmək lazımdır. Yəni, adətən illərdir, uşaqlıq illərindən bu yana qədər öyrəşmişik ki, bu cür oyuncaqlarla bəzənir kükünar. Yəni, məncə biz də öhdəsindən gələ bilmişik. Bəs sizin ən gözəl yeni il xatirələriniz nələrdir? Yeni il xatirələri, ən gözəlləri uşaqlıq illərinə bağlıdır. Çünki yeni ilimizi hər zaman uşaq vaxtlarında daha sevinç hissi ilə qeyd eləmişik. Yeni ildə yadımdadır ki, biz 31 dekabrda yuxudan oyananda hər zaman bizim yastığımızın altında müəyyən hədiyələr valideynlərimiz bizə qoyurdu. Biz oyananda o hədiyələri görüb çox sevinirdik. Yeni ilin ən gözəl atributlarından biri də hədiyələr. Bəs siz necə hədiyə verməyi, hədiyə almağı sevirsiniz? Məncə, hədiyə almağı hər kəs sevir. Mən həm hədiyə almağı da sevirəm, verməyi də sevirəm. Ən çox hədiyə etməyi sevirəm. Çünki kimisə sevindirmək çox ürəyimcə olur. Əsasən də bayram günlərində ən çox da bizim ailənin, məsələn, uşaqlarını falan onlara hədiyə edərkən adam daha da sevinir. Çünki uşaqların sevinci bir başqa olur. Nicat bəy, bəs ən sevdiyiniz yeni il abu havası yaradan musiqi hansıdır? Yeni ilə həsr olunan bir çox mahnılar var. Amma elə yeni il gəlir mahnısı məncə ən uyğun olanıdır. İstəyiniz oxuyaq onu bilir. Hər kəsin dilində əzbər olan o mahnı. İfa edək bir yerdə tam açıqlarmış. Bəli, bir yerdə ifa edək. Süt kimi ağar elə, çoxlu-çoxlu bar elə. Süt kimi ağar elə, çoxlu-çoxlu bar elə. Qış ilə, bahar ilə. Yeni il gəlir, yeni il. Gəlir neçə nübar ilə yeni il gəlir, yeni il gəlir, yeni il gəlir neçə nübar ilə yeni il gəlir. Nərmi xanım, fürsətdən istifadə edib bütün Azərbaycan xalqını, Dünya Azərbaycanlılarının həmrəlik günü münasibəti ilə və yeni 2024-cü il münasibəti ilə təbrik edirəm hər birinizə yeni ilimizdə sevincli günlər, ruzi, bərəkət və uğurlar arzu edirəm. Bayramınız mübarək olsun. Yeni il yeni arzular, istəklər, hədəflər deməkdir. Bu hədəflərə çatmaq ümidi ilə yeni iliniz mübarək. Yeni arzuların, ümidlərin 2024-cü ildə reallaşması niyyəti ilə 30 dekabr tarixini yaşayırıq. Bu səhər də oyananda məhz bu məqsədləri bir daha gözümüz önünə gətirdik və özümüz üçün onu qeyd etdik ki, hədəflərimizi məsələ ilin son günlərində müəyyən etməliyik ki, 2024-cü ildə gedəcəyimiz yol bəlli olsun. Bəli, bu yolda bələdçimiz NLP Master Carnegie Klub Trening Mərkəzinin rəhbəri və eyni zamanda Aratırlar Çempionatının mükafatçısı Nəcəf Allahverdiyevdir. Nəcəf bəy, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Bayramlarınız var olsun. Salamlayıram biz də tamaşaçıları. Təbrik edirik sizi. Sağ olun.
Nəcəf bəy, təbii ki, hər bir insan istəyir ki, ili başladığı kimi yekunlaşdırsın. Amma başlamaq önəmlidir və hədəfləri müəyyən etmək önəmlidir. Yoxsa ilin yarısında oyanacaq ki, ayılacaq ki, artıq 5 ay, 6 ay geridə qoymuşuq. Amma məqsədimiz nə idi? Bu ildən nə gözlürdü? Yəni, gözləntiləri öncədən müəyyən etmək lazımdır. Doğru deyilmi? 25 il həkim işləyən insan kimi bir mövzuya toxunum ki, əvvəl diaqnostikadır və əvvəl xəstəliyi tapmaq lazımdır. Təəssüflər olsun ki, bu çox yayılmış bir virusdur. İndi deyəcəyim bir çoxları özlərini tanıyacaqlar. Bir çoxumuz deyirik ki, inşallah birinci gündən başlayacağım. Bir çoxları. Və ayın birindən başlayacağım. Tanış və aylar 12 dəfə gedəndən sonra nəhayət deyirəm ki, 2024-dən başlayacağım. Hətta söz veririk. Hətta bəziləri deyir, başlamasam və belə-belə olsun və sonra heç kim işinmir, baxır, deyir, bəyən də başlamır və beləliklə illər keçir. Ayın birinə və yaxud həftənin birinci günü. Biz həmişə zamanı gözləyirik, amma bir xüsusiyyəti, zamanın bir xüsusiyyəti var ki, zaman gəlmir, zaman gedir. Təəssüf ki. Gedir. Və bütün bunları nəzərə alaraq, yenə də biz hansısa planlar qurmalıyıq. Hətta alınmasa da, hətta bilirik yerinə yetirməsək də, qoyulmuş plan min dəfə yaxşıdır. Nəyin ki, təsəvvürün bir gəmidir, məşhur bir deyimdir. Gəmidir dəryanın ortasında, okeanın ortasında və bilmir hara gitsin. Bu küləy ora vurur, o küləy bura vurur və bu qalıb ortada. Amma hər hansı bir məqsəd müəyyən etsə, biləcək ki, ona doğru hərəkət edəcək. Üç addımda, beş addımda, tutaq ki, biri deyir ki, ingilisini öyrənəcəm. Səndən hərəkət mənə? Və bəli, bəli. Gündə heç olmasa üç dənə söz öyrənsin, beş dənə söz öyrənsin. 2 gün öyrənməsə də, 5 gün öyrənməsə də, ilin sonunda heç olmasa 10 söz öyrənmiş olacaq. Cəhd etməyin özü belə bu təqdirə layiqdir. Birinci bunun üçün də lazımdır o məqsədləri qoymaq və praktiki vaxtımız azdır, praktiki tövsiyələrə keçək ki, növbəti ildə mən nələri planlaşdırıram. Bizim aylıq planlama dəftəri, bu mən keçən aylıq planlama dəftərimdir. Bu sizin planlama. Bu keçən ayın planlama dəftəridir, dolub və bu yeni. Bu yeni. İlinkidir. Fikir verin, burada fasilələrdir. Yanvarın 10-u, bax, yeni təlim başlayır. Yanvarın 16-sı Yekaterinburg'a gedirəm. Burada 3 gün, 4 gün öncə Naxçıvanda Dövlət Universiteti təlimə dəvət eləmişdir. Və bunlar hamısı yazılıb. Və bunu bu dəqiqə çəkdim, burada elə kağız tapdıq çəkdim, əlinə çəkdim ki, izahləyəm. Bu aylıqdansa, bax, bu formatı da var, baxın. Həftəlik. Aylıq, illik. 12 ili, ay bay, 12 ayı daha doğrusu, ay bay deyirik, 1, 2, 3, 4 kvartallarında. Və hər biri üçün, tutaq ki, mənim yanvar ayında görəcəyim işlər, fevral ayında görəcəyim işlər, mart ayında. Bu, bizim gözümüzün qarşısında olan da bilirik ki, falan vaxtı. Keçən dəfə bir dostla, Səbinə, bu barədə söhbət elədim. Biraz açığını sizə deyim, söhbət açıq, negativ qarşıladı. Dedi, yox, bu artıq bir balaca, o asıllıq yarada bilər və s. Deyirəm, niyə qeyd edirsən, axşamdan səhərki işlərvi, məsələn, ən elementar bir variantdan da, axşamdan qeyd edirsən ki, səhər bu kimi, bu kimi işlərin var və çalışırsan, həç olmasa onları 70% yerinə yetirsən. Bəzən günün sonunda unudursan, nə edəcəyini? Bu asıllıq yaratmaz ki, siz hətta illik də bunu hazırlamışsınız. Mən time management təlimini demirdim, yiyəcəyim niyə sonra başladım deməyə. İnsanlar iki tipə bölünür. Bir tip çox sistemli, səlgəli. Ondan sorursan ki, 3 ay bundan qabaq haradaydın və nəsə almışdın, onu heç almışdın, sənə deyəcək. Bu tipdən insanlar var, çox disiplinlidir. Bu norması disiplinlidir. Onun ifratı vas-vasılığa getirib çıxardır da, pedantik həyatı da açılır. Amma disiplinin hissəsi yaxşıdır. Və bu bir tərəfdə mənim kimi bir bağlaca belə nətər deyim, sistemsiz, düzənsiz, kreativ insan. Biz özümüzə kreativ deyirik və o cürdə belə tiftiz deyirlər də, o cür deyilik. Və bizim də bu yanımız tam avaraçılığa çağırdır ki, heç nə olmur. Və mən tutaq ki, time management təlimini öyrənmək istəmirdim. Hətta bir nazirlik sifariş demiş, düşünəcəm mənim, ancaq siz deməlisiniz. Mən də deyirdim ki, mən özüm bunu qəbul etmirəm. Neysə, məcbur dedilər, getdim. Yaxşı mənada, getdim bu tədrisini aldım və tədrisini alandan sonra bu 15 il bundan öncə olub. Mən başa düşdüm ki, sən demə time management nə eləyir? Sizdən nə cür dəyişdiyir? İnsanı çərçivələrə salmır. Əksinə, o çərçivəli insanlara azadlığı verir. Və mənim kimi o çərçivəsiz yaşamaq istəyənləri işlərimi səliqəyə salır. Və mən bu işlərimi planlamadan həzz alıram. Yəni, bu önəmli olan məsələdir ki, çalışmalıdır ki, hər hansı işlə məşğul olur. Sizin stajda danışmışıq biz çox. İnsan hər hansı bir işlə məşğul olanda ondan həzz alsın. Təşəkkür edirəm. Çox doğru açıqlama verdiniz.
Ve ben de öz nesip kismetimi götürürüm buradan. Evet. Çok doğru söylüyorsun. Ona göre her hansı harita, hiçbir haritanın olmamağından daha yaxşıdır. Ve sen burada sevdiğin işler olsa niye delirmişsin? Ve bir tane de önemli mesele o dostluğunuzun dediğin. Özümüze amnistiya vermeyi de bacarmalı. Robot değil. Olabilir hansı bir iş, hansı bir işten tokuştu, hansı bir mevzu geldi. Biz burada bir kadar esnek olmalıyız. Böyle flexible, yani lazım olan da hansı meseleler değişti. Robot değilim. Ama bunun olması ve orada prioritleşme var ki hansı işler daha önemliydi, onları çekin. Bizim beynimiz Müller rəqəmi var, 7 üstə gəl çıx 2 rəqəmidir. Eyni vaxtda bu qədər informasiya danışır. Ta ki, mən de sizinle danışıram, mən sizinle danışanda fikir verirsə, orada nəsə bir hadisə oldu. Bizim fikrimiz oraya yayındı və beynimizdə hansısa bir informasiya çıxır, yerinə o informasiyadır. İndi təsəvvür edin, bizim gün ərzində tutaq ki, 3 dənə önəmli informasiya var ki, daxil vacib işlerimiz var ki, biz bunları görməliyik. Və bunlar sadəcə olaraq lazımsız, tutaq ki, bu stolun üzərində, masanın üzərində nə qədərsə əşya var da, tutaq ki, önəmli, önəmsiz, cürbəcür. Hansı önemsiz bir eşya gelip önemlini kenara apara bilir, beynimizde bu proses gelebilir. Ama eğer bu yazılıbsa, ne gelir ne geçsin. Biz artık bakırıq ve bir tane maraqlı bizim alimlerimizin, ariflerimizin bir tövsiyesi var ki, deyir ki, günün evvelinde ya akşam müşarite, özünden şart kesirsen ki bugün ərzində bunları diyeceğim. Mürakibə, gün ərzində bunları tətbiq edəcəksən və sonda mühasibə. Yəni, haqqı hesab edəcəksən ki, günüm nə tər keçdi. Bir dükkan bu hesab kitabı aparmasa, bankrot olur. Biz həyatımızı da bu cür hesab kitabını etməliyik. Bəli, bu çox vacibdir, bu çox önəmlidir. Ümid edirik ki, 2024-cü ildə mütləq Nəcəf bəyin o təlimlərini məsələn, efir vasitəsilə tamaşaçılarımıza təqdim edəcəyik. Çox konkret və qısa şəkildə bizə hədəflərimizə çatmağa kömək eləyəcək. Studiyamızın qonağı NLP Master Carnegie Club Training Mərkəzinin rəhbəri, Araturlar Çempionatının mükafatçısı Nəcəf Allahverdiyevidir. Təşəkkür edirəm. Minnətdar. Biz təşəkkür edirik. Səhər çağı davam edir. Mesajların da yerinde ünvanına çatır ha. Kadınlar bizim aslında ürəyimizdi. Bu zarafatıydı, zarafatıydı. Çok sağ olun. Geçmeyin bizden, geçmeyin. Uzaqlaşmayın, səhnəmizdə qalın. Artık programımızın yavaş yavaş sonuna çatırıq. Ama bilirsiniz ki, programımız elə Rəşadın gözəl ifasıyla başlamışdı. Bu məqamda da ondan bir ifa işi dəy. Mən sözü gedən layihədən, hansı ki Fuad sən kulisdeydin, eşidirdin, bu ilə bağlı bir layihə hazırladım. O layihədən kiçik bir instrumental parçanı istəyirəm müsaadənizlə ifa edeyim. Cangir Cangirov bəstəsi, sonra İlyas Mirzəyevin Qaradəniz işləmələri. Sağ ol, yeri gəlmişkən, bayram günlərində istirahətinizi mütləq Azərbaycan Televiziyası və Mədəniyyət kanalı ilə bərabər keçirin və elə sözü gedən konsert də həmin günlərdə nümayiş olunacaq. Yavarın üçün də Azərbaycan Televiziyasında, bəli, bayram efirində. Buyurun.
Təşəkkür edirik. Rəşad İlyasovun ifasını dinlədik. Arzu edirik ki, bu sevinç dolu anlar, bayram dolu günlər bizi heç tərk etməsin. 2024-cü il bütün xalqımız üçün, dövlətimiz üçün uğurlu olsun. İnşallah. Bütün yaradıcı heyətimiz adına sizə təşəkkürümüzü bildiririk ki, il boyu bizimlə bərabər ediniz. Sözlərə qoşuluram. Bugün artıq 2023-cü ilin son səhər çağısının son anlarını yaşayırıq. Təşəkkür edirik proqramımıza gəldiyiniz üçün. Bütün kollektivimiz, bütün televiziyamız və Azərbaycan xalqı var olun, gələn il görüşmək ümidiylə. Növbəti ildə görüşmək ümidiylə. Solo bəndinin partiyla proqramımızı yekunlaşdırırıq. Buyurun.